Əziz Bakılılar və şəhərimizin qonaqları, siz də yeni ili xoş və əyləncə dolu yaşamaq istəyirsinizsə, sizi 31 dekabr saat 20:00-da Tural Palace-a dəvət edirik. Gecəmizin qonaqları Bəstəkar Ruslan Səfəroğlu, Eldar Ələkbərov, Maqa Cavadov, İlahə İbadova, Səyyad Əlizadə, Müşik Mahmudov, Singə Dürdanə, Dünya Dərya, Amin Şah, Müğənni Nicar, Türk müğənnisi Adəm İpəkçi, rəqqası Aytən Çətin və DJ Ali bizimlə olacaq. Bol-bol hədiyələrlə Şaxta Baba və Qar Qız, açıq havada atəş və şanlı, zəngin süfrəmizdə ləziz yeməklər və içkilər, əyləncə dolu gecəmizin aparıcısı, mən Azərbaycanın bir nömrəli şoumeni Orxan Rəhimli sizinlə olacaq. Tural Palace-a gəl ki, yeni ili unudulmaz yaşa. Ünvan Babək Prospekti 23/15.